Gənclər bu dəfə Ümumdünya Fiziki Aktivlik Günə həsr olunan festivalda bir araya gəldilər. Gənclər və İdman Nazirliyi və Səhiyyə Nazirliyinin birgə təşkilatçılığı ilə keçirilən festival Hərəkətdəsən, Kreativsən devizi altında baş tutdu. Festival müxtəlif idman növlərinin təmsilçilərinin çıxışları ilə start götürdü. Tədbirin rəsmi səsinə çıxış edənlər fiziki aktivliyinin əhəmiyyətini vurğuladılar. Yarışda iştirak edənlər. Bizim gənclər siyasəti də gənclərimizin sağlamlığı, fiziki aktivliyi, onlar arasında sosial layihələrin keçirilməsi nəzərdə tutulur. Düşünürəm ki, bu festivallar həm bizim yeniyetmə gənclər üçün bir bayram günləridir, bayram əhval-ruhiyyəsidir. Eyni zamanda Azərbaycan idman ölkəsidir. İdmanın müxtəlif növləri gənclər arasında, yeniyetmələr arasında təbliğ olunur və onlar arasında artıq bugündən bir ənənə formalaşır. Qeyri-aktiv həyat tərzi bir sıra xəstəliklərin səbəbidir. Ürək, beyin xəstəlikləri, damar xəstəlikləri, bəd xəstəli törəmələrin və s. Ona görə hal-hazırda 21-ci əsrin problemi olan bu xəstəliklərin qarşısını almaq üçün həm fiziki aktivliyi təşviq etmək lazımdır əhali arasında, həm zərərli vərdişlərdən uzaq olmaq lazımdır. Tədbirin bədii hissəsində müğənnilərin ifaları gənclərdə əsl konsert abhavası yaşatdı. Hər zaman bayrağımızı yüksədən, himnimizi səsləndirən peşəkar idmançıların da festivala qatılması iştirakçılarda idmana olan sevgini artırdı. Bütün gənclərimizə də mən tövsiyə edərdim ki, ən azı hər gün qaçışla məşğul olsunlar və yaxud da məktəbə gedəndə ayaqla getsinlər. Bu özü böyük bir fiziki aktivlikdir. Bütün belə tədbirlərdə iştirak edirik. Eyni zamanda bütün gənclərə tövsiyə edirəm ki, idmanla məşğul olsun, fərqi yoxdur, kapoeira ola bilər, fərqi yoxdur, hər hansı bir idman növü ilə. Biz də Azərbaycan Kapoeira Federasiyası olaraq bu tədbirlərə öz dəstəyimizi göstəririk, öz nümunəvi çıxışlarımızla, özümüzə məxsus idman növünü nümayiş etdirməklə gəncləri idmana dəvət edirik. Mədəni kütləvi tədbirdə orta məktəblər arasında estafet yarışı keçirildi. Yarışda fərqlənən məktəblərə diplom və kuboklar təqdim edildi. Əziyyətimiz hədər olmaz və biz birinci yeri qazanarıq. Ümumiyyətlə, bu çox böyük nailiyyətdir və mən fikirləşirəm ki, gələn illərdə bizim uğurlarımız daha da böyük olacaq. Mən öz məktəbimdən fəxr edirəm. Birinci yerdə layiq görülə bilərdi, amma səhvlərimiz oldu. Yəni, dostlarımızın üstünə düşmək də mənasızdır.